Günün işılanı. Azərbaycan Beynəlxalq Bankına mövcud video müşahidə sistemləri vasitəsilə nəzarətin təşkili üçün mühafizə və rejim şöbəsinin mütəxəssisi tələb olunur. Baku Steel Company görüşlərin təyin edilməsi. Daxil olan zənglərin cavablandırılması üçün mütəxəssis və şəxsi assistent tələb olunur. Əmək haqqı 600-700 manat arasındadır. Bakı elektroniksi ambaratorlarla daxil olan yeni məhsulları boşaldaraq daşımaq və ambar daxili kodlaşdırmaya uyğun yerləşdirmək üçün ambar xidməti işçisi tələb. Kanalımıza abunə olmağı unutmayın. Yeniliklərdən məhz siz birinci xəbərdar olun.